Geceniz xeyir millet. Yine şənbə günüdür ve siz yine yeraltıya bakırsınız. Belişimizin bu dəfəki söhbət varının qonağı, bəstəkar, R&B façısı, stand-upçı Cemil'dir. Hoş gördük. Hoş gördük Fidan. Belişimizin təzə formatında təbrik edirəm. İnşallah xeyirli uğurlu olsun. Dəvətə görə də çox sağ olun. Çox sağ ol. Cemil, say-say bitmir. Bəstəkar, R&B façısı, stand-upçı. Adətən bir neçə işlə məşğul olan insanlarda hansısa bir iş biraz nisbətən zəif alınır. Sən necə bacarmısın? Bu qədər işi bir araya toparlamsan və razıyam o fikirdən, amma məndə ona görə proyektlər gec-gec ərsiyə gəlir ki, mən hər birinin üstündə yəni titiz olaraq çalışıram da. Mahnıya yönəlirəmsə, fikrimi mahnıya yönəldirəmsə, sırf mahnı ilə məşğul oluram. Həmin ərəfədə ssenarilərimi saxlayıram, yazmıram. Ssenari yazanda da həmçinin, yəni sırf ssenariyə yönəldirəm fikrimi, stand-up eləyəndə stand-up-a, yəni hansı sahədə çalışıramsa, yəni əslində bu bir sahədir, sadəcə olaraq şaxələri başqadır. Yəni hansı şaxə ilə məşğulamsa ona yönəldirəm fikrimi. Hətta bildiyim qədərilə bir ara həmkar da olmuşuq. Yerli telekanallardan bir də belə. Hə, aparcı da işləmişəm. Aparcılardan biri, 4 aparcı idi. İndi də yəni təzə bir təklif almışam, orada da ola bilsin, o da başqa bir qonşu kanaldır. İnşallah tezliyinə xəbər edərəm. Bu cəmillərdən hansı daha çox cəmildir, hansı? Soldan 4-cü. İndi buradakı Cəmil, buradakı Cəmil, yəni Cəmildir, Cəmil Məmmədlidir. Mənim səhnə adım bilirsən, Cemildir. Amma yəni artıq həyatda mən Cəmil Məmmədliyəm. Yəni sənə daha çox ifaçılıq, bəstəkarlıq, nə bilim, aparır. Hansı daha yaxındır? Mənim təhsilim Bakı Musiqi Akademiyasını bitirmişəm, konservatoriyanı. Orada müğənnilik və bəstəkarlıqdır. İkinci sənətim bəstəkarlıqdır. Amma ondan əlavə olaraq təhsilim Amerikada təhsil almışam, ssenariliyi ilə bağlı. Yəni, onların əslində hər biri ilə peşəkar məşğulam. Yəni, stand-up isə sadəcə olaraq bir xobbi kimi deyim də. Yəni, stand-updır, aktorluqdur, bunlar xobbidir. Yəni, təklif alanda bütün rollara razılaşmıram, çünki mən aktor saymıram özümü. Və sırf mənə aid roldursa, mənə, yəni, özümü görürəm, sonra onunla razılaşıram. Yəni, aktorluqdur, stand-up-lıqdır, bu xobbidir. Dedin ki, səhnə adın Cemildir. Həyatda Cəmil Məmmədlisən. Cəmil Məmmədlini qısa olaraq necə ifadə edərdin? Cəmil Məmmədli... Kimdə əslində Cəmil Məmmədli? Belə çox pafuslu səhnə. Mənə də çox maraqlı. Kimdir Cəmil? Cəmil Məmmədli, necə deyim, daha çox emosional bir insan. Yəni, mən insanın insaniyyətinə daha çox önəm verirəm, mən dostluğa önəm verirəm. Yəni, əslində işdə, profesional işdə dostluq falan, yəni rusların bir sözü var, drujba, drujboy, slujba, slujboy. Amma məndə biraz var o, drujbaya qatmaq var da işi. Yəni, biraz insani keyfiyyətlərə fikir verən insanım. Yəni, bundan fundament götürərək, yəni, belə bir insandır, yəni. Cəmil emosionaldır, amma iş vaxtı emosiyalara qapılmaq elə də yaxşı xüsusiyyət deyil. Əslində, musiqidə yaxşı xüsusiyyətdir. Musiqidə emosiyalara qapanmasa, yəni emosiyalara qapanmasa necə? Mən bəzi emosiyaları hətta uydururam. Yəni, nə mənada? Mahnı bəstələyəndə. Çünki, məsəl üçün, mən ayrılıqdan mahnı yazıram, mən heç vaxt ayrılmamışam. Yəni, mənim elə bir dramım olmayıb həyatda ki, ayrıldım, getdim, bilirsən. Bu hissi bilməyən insan nə qədər belə true yaza bilər ki bunu? Məndə bu alınır da, yəqin ki, bu ayrıca bir istedatdır. Mən həm senaristiyim var deyə, mən musiqini icad edə bilirəm. Yəni ki, hansı duyğu lazımdırsa onu... Uydura bilirsin. O empatidən bəlkə də irəli gəlir. Məndə güclü empati var. Empatini yaxşı duyan insan məncə musiqini bəstələyəndə də ona uyğun yazır. Hər insanın, hər onu yaşayan insanın duyğusunu duya bilirəm. Ona görə bəlkə də alınır. Bəs musiqiyə marağın neçə yaşından başlayıb? Ümumiyyətlə, bunun bir tarixçəsini bölüşürüz. Sözün açığı, həmişə bütün müğənnilərin dediyi bir
yani cümlə var ki, mən 3 yaşından oxuyuram. Mən də uşaqlıqdan oxuyuram, amma dəqiq belə bir şey yoxdur ki, ha, bu uşaq 4 yaş 10 aylığından başladı oxumağa. Sadəcə olaraq ilk kadrlarım 6 yaşından var. Yəni ilk video kasetə 6 yaşında çəkiblər məni oxuyan yerdə. Amma musiqi məktəbinə getmişəm 10 yaşından. 30 nömrəli məktəbdə Fürudi Mehdiyev olub müəllimim 3 il. Sonra Bəhram Əliyev olub müəllimim. 5 il orada oxumuşam. Yəni sırf musiqi ilə məşğul olmuşam. Sonra da Bakı Musiqi Akademiyası, amma professional, yəni səhnədə artıq xalq artistlərimizlə, əməkdar artistlərimizlə bir səhnəni 2008-ci ildən görüşürəm. Yəni ki, və yaxud onlar mənlə görüşür. 2008-ci ildən sırf yəni belə deyək də professionallığı başlamışam. Bilirəm ki, normal olaraq bütün əmək qoyduğun işlərə xüsusi həssaslıqla yanaşırsan da, hər yaradıcı insan da belədir. Sənə xüsusilə sevdiyin bir mahnın var? Öz repertuarımdan. Öz repertuarımdan sözün açığı mən hər dəfə yeni mahnı çıxardanda yeni mahnıma qulaq asıram daha çox. Özünə özünə qulaq asa bilirsən. Hə, özüm özümə qulaq asa bilirəm. Hətta məncə bu lazımdır. Çünki insan biraz özünə kritik yanaşmalıdır və hər dəfə özündə keçmiş səhvlərini düzəltməyə çalışmalıdır. Ona görə də mən özümü dinləyirəm ki, həm səhvlərimi düzəldim, gələcəkdə eləməyim, həm də ki, yəni, görüm nətər aldım. Belə bir fikir də var da ki, o qədər işləyirsən ki, o proyektin üzərində, artıq onlayn eləyəndə onu dinləmək istəmirsən, belə bil. Öz mahnılarımdan olur elə, hə. Amma sevdiyim mahnılar var ki, onların nə qədər dinləsən, bezmirəm. Yəni, ola bilər ki, ümumiyyətlə yorğun olum, dinləməyim, amma belə olmur ki, ay, bunu çövür öz mahnılarımdan. Hər halda ki, var da bütün bu mahnıların içində xüsusilə seçdiyim biri də. Seçdiyim, məsəl üçün, etiraf. Etiraf mahnısı. Bu hansı bir tarixçəsi var? Tarixçəsi var əslində. Sevgiyə aid mahnılarımın, yəni ayrılıq olmayan mahnılarımın bir tarixçəsi var əslində. Bu mahnı tarixçəsi belədir ki, mən bir təklif almışam, söz təklifi, yəni Mədənə xanım söz yazardı. Ondan təklif aldım ki, onun belə bir sözləri var, onu mahnı halına gətirmək. Mənim öz duyğularım var idi ki, həmin ərəfədə keçirirdim. Onlar hələ bir ki, üst-üstə gəldi. Biraz ingilislər demiş, edition elədiyi o sözlərə və mahnıya tam uyğunlaşdı, musiqiyə. Belə bir mahnı ərsə gəldi. Mənim sevdiyim mahnılarımdan biri də etiraf. Öz mahnılarımın içində. Yəni, əgər suala cavab oldusa bu, mən gedim. Niyə də ki? Xalq mahnılarını gənc və progresiv kütləyə sevdirmək elə də asan iş deyil. Amma səndə bu hansısa bir dərəcədə alınıb, köhnə dalğıya yeni nəfəs qatıb, yeni aranjumanda təqdim eləmişsən. Bu ideya sənə hardan gəldi? Bu ideya, sözün açığı, mən həmişə qarışıq musiqiyə qulaq asmışam. Köhnə? Köhnə, təzə, fərqi yoxdur. Hətta bəzən, yəni, bəzi insanların ara musiqisi adlandırdığı musiqiləri də dinləmişəm. Hamımız bəlkə də dinləmişik uşaq vaxtı. Məsəl üçün, Əmrah, məsəl üçün, indi ara musiqisi sayılır da Əmrah, Əmrahə qulaq. Amma uşaq vaxtı mən Əmrahə qulaq asmışam. İbrahim Tatlısəsin bəzi mahnılarına qulaq asmışam. Və həmin ərəfədə də Michael Jackson, Justin Timberlake, Stevie Wonder, Craig David-ə qulaq asdığım, yəni qulaq asmışam, sırf Michael Jackson mahnılarla böyümüşük də. Amma cürbəcür mahnılara qulaq asmışam deyə, bəlkə də məndə belə bir sintez həvəsi yaranıb. Bizim xalq mahnılarımıza qulaq asmışam və bir şey deyim ki, 10 yaşımda deyirəm, o musiqi məktəbinə qəbul oldum. Orada Fürudi Mehdiyev və Bəhram Əliyev bizə xalq mahnılarını oxudururdu. Və ona görə də o həvəs qalıb məndə ki, xalq mahnılarını heyfim gəlir elə bilir. Onları gənc nəsil də eşitməlidir deyə. Mən elə bil ki, bir növ körpü rolu oynayıram da, onu dartıb biraz onların istədiyi reseplə təqdim edirəm.
Hər bir yaradıcı insanın dəsti xəttində kütləsinə təlqin elədiyi hansısa bir mesaj olur mütləq ki. Sənin yaradıcılığının əsas mesajı hansıdır, nədir? Mən hələ ki mesaj vermək pilləsində hiss eləmirəm özümü, hələ ki. Çünki mənim kütləm tam indi-indi formalaşır. Yəni artıq, necə deyim, 12 ildir oxuyuram, indi-indi formalaşır. Hələ bundan sonra fikirləşəcəm ki, onlara mesajı necə verim. Mənim mesajım əslində belə bir qeyri-adı mesaj. Əslində var, bilirəm. Qeyri-adı bir mesaj yoxdur əslində. Gəlin, bir bərabər olaq. Yəni, belə bir subliminal bir mesajım yoxdur. Amma inşallah ki, gələcək mahnılarımda görək də nə olur. İnşallah, yaxşı olar. Sinapsın üzvə olduğum vaxtlardan yadımdadır ki, sənin rap aləmi ilə yaxın əlaqən var. Hal-hazır ki, Azrapin vəziyyəti haqqında nə düşünürsən? Hal-hazır ki, Azrapin haqqında yaxşı düşünürəm, çünki əməli başda inkişaf gedib, gözəl layihələr açılıb. Amma bir növ, necə deyim, səliqə yoxdur hələ ki. Səliqə nəyə deyirsən? Səliqə, səncədir, bir növ, necə deyim, qərbə oxşarlıq duyur hamı ki, qərbə oxşamalıyıq. Amma, yəni, bu normal bir şeydir əslində, bu rap qərbdən gəlib. Amma, yəni, əslində mənə belə bir çox düşməz Azrap haqda danışmaq. Çünki artıq neçə ildir ki, Azraplə heç bir proyektlərim olmur. Amma 2008-də, 2007-də hətta. Yox, təbii ki, dinləyici kimi də. Hə, dinləyici kimi, yəni, yaxşıdır. İnkişaf yaxşı sürətlə gedir. İnşallah ki, gələcəkdə mən inanıram ki, Azərbaycan reperləri dünya səviyyəsinə qalxacaqlar. Amma bundan əvvəl biraz məişət problemlərini gərək aradan qaldırsınlar. Bəs seçim eləməli olsan, old school-u seçərsən, yoxsa new? Old school-u seçərəm. Old school? Daha konkretləşdirsək? Old school biraz daha, necə deyim, daha mənə yaxındır da. Belə başa sala bilməyəcəm onun sözlərini. New school-da biraz... Daha melodikdir, daha sənə yaxın. New? Yox, old school daha melodikdir. Amma new school da melodikdir. Yəni, hətta bəzi rapperlər rapi atıb mahnı oxuyurlar, artıq mahnı oxuyurlar. Amma, yəni, necə deyim, yəni o bir zövq məsələsidir. Mən deyə bilmərəm ki, new school pisdir. New school bəzi tracklər var ki, çox yaxşıdır. Amma ümumən götürəndə old school daha yaxındır mənə. Cəmilin top 3 rapperi kimlərdir? Bilirəm, çox çətin sual olacaq. Belə bir şey deyim, mən çox təcrüblü bir şeydir, amma rapə qulaq asmıram. Bilirsən, deyəcədim. Yəni, mənim... Ümumiyyətlə, melaman deyiləm mən. Yəni, mənim dostlarım da bilir ki, mənim elə bir siyahım yoxdur ki, bugün bunlara qulaq asacağım və yaxud. Playerim mənim hələ də evdə heç vaxt onu özümdən götürmürəm və melaman deyiləm çünki. Rapperlər hamısı başlı dostlarımızdır. Sinapsın rapperləri ilə daha yaxın dostum. Çünki mən onlar rapdən əlavə biz həyatda da dostuq. Yəni ki, biz bir yerdə qurmuşuq da. Yəni bu studiyanı, sinapsı ən başlanğıcdan bir yerdəyik. Yəni deyə bilərəm ki, sinaps mənə daha yaxındır. Və həmişə də rap baxımından da onlara dəstək oluram. Yəni, dəstək deyəm. Amma dinləyici kimi yox. Onlar özləri də bilir ki, məndə rapə maraq yoxdur. Futbola maraq olmadığı kimi. Məsəl üçün, futbolistlər məndən incimiyəcək ki, baxmırsan, baxma. Amma rap də elədir. Yerli underground musiqidən ümumi top 3 artist olsaydı? Yerli underground... Bu keçmiş də ola bilər, 90-cı illər də ola bilər underground. Underground... Top 3 artist, janr mənim. İlqar Xəyal aid oluna bilər. Yəni, İlqar Xəyal. Sonra... Track deyə bilərəm. Yox.
Əslində İlqar Xəyal mainstreamdə, amma qəbul eləmək olaraq. Mainstreamdir əslində, amma ki, bilirsiniz necə, o underground-da daha yaxındır, elə bilin. Onun mahnıları falan biraz... O daha belə avantqard artist oldu, yenilikçi oldu ona görə. Okey, bəs qalan ikisi? Qalan ikisi, necə deyim, underground-dan... Yəni, dost tanış da çoxdur. Yaraqdan da ola bilər, misal. Ağlıma gəlmir əslində. Ola bilsin, çox adam incəyəcək məndən, amma... Tanıdığım bütün insanlar, məsəl üçün, mainstreamdir. Amma rapper olmayanı deyirəm də, yəni. Qoy qalsın, İlqar Xəyal. Montaj olacaqsa fikirləşim. Hə, olacaq, hə. Belə kadrlar verirlər də. Fikirləşində saat gedirlər. Nəm, yuxu qrupu da ola bilər yəni. Aa, yuxu qrupu gəldi ağlama. Hə, prosta yuxu qrupu Xəzərin sahilində mahansı... Şey var, Unformal var idi o vaxt. Unformal var idi, amma mən dinləmirdim onları. Kaldunya var idi, yəni, sırf 3 dənə lazımsa deyim. Amma belə dinlədiyim, sırf bəyəndiyimi deyirəm də mən. İlqar Xəyal, yuxu qrupu, bir də olsun, Niyamətdim səhv. Yaxı, biri də müasir olsun, okey, yox. Müasirlərdən. Biri də Cemil'də, hə? Ayda, kim var? Underground, biz necədir? Azərbaycanda underground... Oran ola bilər, misal üçün? O rapir daxı. Okey, ifaçıdan. Hə, o ifaçılardan deyə bilərəm, yəni çoxdur. Sinapsın bütün reperləri. Sən xoları dinləmirdin, bəyək nə olsun? Yox, yəni ki, əgər kimisə demək lazımdırsa, mən rapi dinləmirəm, ona görə Uranı demədim. Yəni, top 3 dediyim, dinlədiyin, dinlədiklərim, hə, mənə dinlədiyimi deyirəm də ona görə. Üçüncü də olsun, indi aramızda yoxdur, əvvəl mainstream olub, indi Fərid Məmmədov. Eurovision-da da iştirak edib, onun underground baxları olub, onun adını çəkə bilərəm. Bir çox rapperlər indi rapdən çəkilib tərz dəyişdirir də. Bu səncə nə ilə bağlıdır? Bu çıxılmaz vəziyyətdir, pul qazanmaq üçün sırf tərz dəyişdirirsən? Məncə trendlə ayaqlaşmaq üçün. Trendlə ayaqlaşmaq üçün ki, yeni nəsil yeni nəsə istəyir. Ona görə də elə new school yaranıb məncə. Yəni, artıq köhnədən bezən dinləyiciləri doyurmaq üçün. Səncə bu pula görə atılmış addım deyil ki? Bəzilərində pula kimi olur, bəzilərində gündəmdə qalmaq üçün olur, bəzilərində sırf özü bunu istəyir, yəni özü xoşuna gəlir. Məsəl üçün, elə insan var ki, dəyişkəndir. Məsəl üçün, mən musiqidə dəyişkən deyiləm, amma bir, tutalım, oturduğum yerdən dəyişkənəm. Tutalım da, dostlarla bir yerdə oturmuşuqsa, mən bir saatdən çox otura bilmirəm. Deyirəm ki, duraq gedib başqa yerdə oturaq, belə bir insan. Amma eləsi var ki, musiqidə dəyişkəndir. O bir stili dinləyir, sonra başqa bir şey dinləmək istəyir. Sırf o insanlarla bir beyində olan ifaçılar da var. Oxuyurlar, sonra deyirlər ki, həfizə, mən bezdim bu stildən, bu stilə keçmək istəyirəm. Bu da normal bir şeydir, mən normal baxıram. Rəfi qoyaq bir kənara, bilirəm ki, bəstəkar kimi fəaliyyətim var. Bəstəkar kimi bir idolum var. Ümumiyyətlə, idolum yoxdur. Ümumiyyətlə, yoxdur. Hə, yoxdur. Çünki musiqi aləmində idolum yoxdur. Elə həyatda götürdüm idol var. Amma... Kimdir? Onu burada deməyim də. Amma... Atam, dururururum, çox sentimentaldır, atam ahlısı gedir. Atam həqiqətən salamlayıram, örnək olası adamdır. Fəxr olması bir şeydir. Sırf idoldan söhbət getdi, sonra bunu müzakirə edərik. Mənim dinlədiyim bəstəkarlar olub, amma idolum olmayıb. Stevie Wonder'ın məsəl üçün, Ray Charles'dır. Klassikalardan da hamısını sadalaya bilərəm də. Mən çünki klassik musiqini oxumuşam və bizdə Arif Məlikov kimi, Karifey,
bizim müəllimlərdən biri olub da. Yəni həm mənəvi, biz hər dəfə konservatoriyada bufetdə oturanda bizə öz dəyərli məsləhətlərini verirdi. Belə də ki, yəni bütün dünya bəstəkarlarından bəhrələnmişəm nəyisə. Adını çəkdiyin bəstəkarlar həm də ifaçıdır. Bunun altında hansı bir mesaj gizlənir? Yox, heç bir mesaj gizlənmir. Nəyə nəsə bağlı ola bilər? Yox, mesaj əslində evdən çıxanda göndərmişəm. Belə bir mesajım yoxdur. Belə bir mesajım yoxdur. Yəni ki, sırf ifaçı bəstəkarlar. Arif Məlikov həm də ifaçı deyil, yəni sırf bəstəkar. Başqa sualınız? Biz sən əsasən ifaçı kimi tanıyırıq da. Bir ifaçı kimi Azərbaycan musiqisində hansı yeniliklərin olmasını istəyərdin? İfaçı kimi Azərbaycan musiqisində hansı yeniliklər? Yeniliklər, mən istəyərdim ki, ümumiyyətlə Azərbaycan Show Business Akademiyası açılsın. Bu mənim özümün istədiyim bir şeydir. Mənim imkanım olsa onu yaradaram. Sırf show biznesə aid, sağlam show biznesdən söhbət gedir. İndi bizdəki olmayan və yaxud da nağarası show biznesinə getmir. Orada həmçinin də show business underground da əslində show business-ə aiddir. Yəni show business tək mainstream demək deyil. Bütün Azərbaycanda mövcud olan janrlar, sahələr hamısı orada təkmilləşsin istəyərdim və bu akademiya həqiqətən düzgün insanlar tərəfindən qurulsa, yəni savadlı həqiqətən də işini bilən insanlar tərəfindən. Məncə Azərbaycan musiqisi də kino industriyası da, yəni modasına kimi bütün show biznes sahələri güclənər. Fotoqraflar da, yəni show biznesə aid bütün sahələr. Dinləyicilərin sənə əsasən səsinə görə sevir də Cəmil. Cəmil haçan kəşf eləyib ki, onun gözəl səsi var. Hətta səni Azərbaycanın Justin Timberlake adlandırmaq cəhdləri olur. Cəhdləri. Cəhdləri. Alınmadı, cəhdləri. Mən, yəni, bayaq dediyim kimi də, mən, bayaq dediyim kimi, 6 yaşımda artıq görmüşəm ki, səsim var. Mənim səsim var. Mənim səsim var. Ay zaman. Yəni, uşaq vaxtdan görüblər və inkişaf eləməyə məni məruz ediblər. Məruz ediblər kimlər, ev, ailə? Hə, yəni, 10 yaşımda getdim musiqi məktəbinə, təzdən eyni şeyləri danışırdı. Yəni, 6 yaşımda deyə bilərəm. Evdə musiqiçi var, musiqiyinə var? Musiqiçi yoxdur, amma valideynlərimin səsi var. Səsi var. Sırf səsi var. Mənim ulu babam da, yəni babamın atası və yaxud atamın babası, Ələsgər Rızayev tarzən olub, həm də sazda, yəni aşıq olub da. O vaxtı Cənub bölgəsindən. Ondan deyilənə görə keçib mənə, yəni bu ifaçılıq, bu irsi bir talant. Yəni çox güman ki, onların yerinə yetməmiş musiqiçi olmaq arzusu olub və səni... Ola bilər, ola bilər. Yenilikçi olub əslində. Həm aşıq ola-ola, tarda da eyni mahnıları, eyni trekləri, eyni mahnıları ifa edirmiş. Və ola bilər yenilikçilik ondan gəldi. Bəs bu vaxta kimi neçə bəstən var, Cəmil? Bəstəm çox olub. Yəni, başqa müğənnilərə bəstələdiklərimi, hamısını bir yerdə ifa etdiyini desəm, 200-dən çoxdur. 200-dən çox. Amma öz treklərim, öz mahnılarım 25-30 dənədir. Bu yetərincə ciddi rəqəmdir və elə bir bəstən olub ki, başqa müğənniyə yazmışsan, amma o qədər xoşuna gəlib ki, bunu demsən ki, yaxa, mən özüm oxuyum, vermirəm heç kimi. Ya sırf onun üçün yazmışamsa, olmayıb. Amma elə olub ki, əksinə, özümə yazmışam. Amma bir bəstəkar, bir ifaçı gəlib dinləyib, deyib ki, ayda, bu nə gözəl mahnıdır, buna olar mən oxuyum. Ürəyim dözməyib, vermişəm oxuyub. Amma sırf onun üçün yazmışamsa, özüm oxumaram. Çünki artıq o niyyətlə eləmişəm ki, ona yaxşı olsun. Onu görmüşəm. O biraz eqaizm olar, əgər yox, onu özüm oxuyum. Bəstələrin sırasında ən sevdiyin musiqi hansıdır?
bəstələdim. Yəni başqa adam. Başqa adam üçün. Başqa adam üçün türkçə məsələn Aygün Kazımova ilə Eltona yazdığım Bən aşıq oldum mahnısı var. Onu mən özüm də ifa eləmək istəyirəm. Odur. Başqa sonra kim var? Bəstələrimin içində Söylə necə mahnısı var, onu özüm də oxumuşam. Röyə də oxuyub. Onu da necə unudum da adı. Sonra belə yani bu mahnıları deyə bilərəm. Günəşdən qorxmadan Natavanı oxuyub. O da gözəl mahnıdır. Yani özümü tərifləmək olmasın. Bu mahnıları deyə bilərəm. Üçlük. Sən sırf R&B ifaçı kimi başlamışsan, yoxsa hansısa bir başqa bir janrda fəaliyyətin ya da qrup fəaliyyətin olub? Yox, R&B ifaçı kimi başlamışam. Cəhd olub qrup yaratmaq Armada adında. Fərhad burdan izləyirsə salamlayıram. Bir də Kənan var idi. Cəhdimiz olub, yəni bir gün ərzində yaradaq və dağılışaq. Nə baş verir? Aksiyası ilə. Belə bir qrup yaratmaq istəyirdi Armada. Yaratmadıq. Yarandı, dağıldı yoxsa? Yaranmadı heç. Yəni ki, görüşdük ki, vəsəl, biz bu gündən qrupuq. Ya da yox, gedib öz işimizlə məşğul olaq. Belə bir cəhd var idi. Amma yox, heç vaxt qrupda olmamışam. Əvəz necə qrup olacaqdı? Azərbaycan popu nə itirib? İtirməyib, itirməyib, nə də qazanmayıb. Yəni, R&B bir qrup olacaq idiq. Backstreet Boys stilində, NSYNC stilində. Mahnılar istəyirdik eləyək. Sonra fikirləşdik ki, ayrı-ayrı öz janrlarımızda eləyək. Biraz fikirlərimiz uzlaşmadı. Bir pop ifaçı kimi səncə açansı olacaq ki, Azərbaycan rapi popu üstələyəcək? Yəni, dünyada olduğu kimi belə baxmaq. Artıq üstələyir məncə. Azərbaycan rapi popunu üstələyir haradasa. Haradasa, yoxsa üstəlik? Yox, nüansdan asılı da. Yəni ki, sırf şey baxımından, PR baxımından pop daha güclüdür. Amma belə getsə, yəni Amerikanın sürəti ilə getsək, rap məsəl üçün birisi də Amerikada popdan da artıq gündəmdədir. Amma yəni... Hər şey mümkün. Ümumiyyətlə, üstələyib üstələməməsi nə ilə ölçülür? Qazancla, maddiyyatla, yoxsa... Yox, tanınmaqla. Tanınmaqla, dillərdə gəzməyi ilə, yəni, insanların daha çox dinləməyi ilə. Amma qazanc baxımından hələ ki, rap çox geridədir. Səncə nə iləmək lazımdır ki, bu məsafəni qət eləyək. Gəlin, Şobüzünsə akademiyasını açsaq, niyə? Yeni qayıdırlara. Yəni... Sən də yardım edib rap haqqında suallar. Yox, yox, normal bir şeydir. Underground haqqında verilişdirsə, bu rap birinci yerdədir, underground. Mən əslində özümü tam da underground hesab eləmirəm. Mənim mainstream mahnılarım var. Amma underground olmuşam bu qədər vaxtı. Biz sən yenilikçi hesab edirik də yəni. Çox sağ olun. Rapperlərin özlərinin hamısı rapə aid deyil. Yəni, elə insan var ki, heç rapə yaraşmır. Mən, yəni, qıraqdan, bir sənəcə, yəni, baxır nəyədən söhbət gedir də, sırf old school baxımından, Rapper hər kəs ola bilər, sözü deyə bilən insan, düzgün rifma qura bilən, fikrini rifma ilə düzgün ifadə edə bilən insan rapper ola bilər. Amma indi New School-da o qədər dəxilsiz, necə deyim, səhnəyə yaraşmayan rapperlər çıxır ki, onu hətta mən dinləməyə, qıraqdan da tövsiyə etməzdim. Belə baxanda bütün janrlar da var da bu. Onları da qınıyıram. Hər yerdə qınıyıram elə. Qınıyıram özləs. Mənə nə düşüb deyəni lazım. Amma yəni ki, mən öz fikrimcə ona görə bəlkə də inkişaf yox. Bu rəfə yaraşmır deyəndə bəs. Məsəl üçün, film sahəsində
qalma-qal yaranmaqdır. Film kim yaraşmır repə? Hə. Şeydir. Film sahəsində məsəl üçün o dəxilsiz deyirəm də mən o filmlərə. Yəni ki, lazımsız filmlər var ha. Onlar filmin film industriyasının inkişafına necə qoymursa inkişaf eləsin. Yəni o filmi kinoteatra verən insan düşünmür ki, sabahları bir yəni tamaşaçı gəlib görəcək ki, bərbad vəziyyətdədir kino industriya və artıq gəlməyəcək. Hətta şedevr belə yaratsan gəlməyəcək. İfaçılar da elədir. Əgər bir reperi qabağa verirsənsə, o reper ümumiyyətlə reperdən söhbət gəlmir, ümumiyyətlə ifaçı. Əgər o ifaçı səhnəyə yaraşmırsa, yəni layiq deyilsə o pilləyə və sən o qabağı verirsənsə, sonra yəni təəccüblənmə ki, normal istedadlı insanları dinləməyəcək. Çünki baxacaqlar ki, yəni ki bu onsuz da bu şirkət bunu istehsal edirsə, mən oradan almaram. Belə baxanda bu pis filmlər misal ancaq bizdə inkişaf saxlayır da. Amerika kimi böyük bir kino industriyası olan bir ölkədə bu maneə deyil. Elə olsa ona görə də orada pis reperlər də pis yaxşı reperlərin qabağını saxlamır. Ha, saxlamır. Əslində bazarın balaca olması, yaxşı qədrini bilmək olmur. Hə, amma yəni bazarın balaca olması da problemdir. Hə. Bir neçə peşə ilə məşğul olmuş bir insan kimi gənclərə nə tövsiyə eləmək istəyərdin? Yeni başlayanlara, gənclərə deməyim, sən yaşlı deyilsən. Yəni, öz yaşlılarıma da, özümdən balacalara tövsiyəm odur ki, səliqə ilə yanaşsınlar hər şeyə. Səliqə hər şeyin başındadır. Yəni ki, coverından tutmuş mahnının özü, mahnının klipi, hər şeyi səliqəli olmalıdır. Ən başlıcası. Səliqə olmadığı yerdə, xaos olduğu yerdə heç vaxt inkişaf olmur. Bu mövzuya deyəsən, sənlə heç kim toxmayıb, amma mən bu mövzuya toxunmaq istəyərdim. Green card olmaq necə hissdir? Yəni, green card olmuş bir Azərbaycanlı olmaq. Bağlıyım, çəkməyəm. Gəlb aparırlar da buradan. Green card tutsaydı, məlum olardı. Yaxşı hissdir. Amma ki, vətən, yenə də vətən. Oradan geri qayıtmaq, yəni biraz çətinliyi çəkmədin ki, bir müddət orada, sonra burada. Sözün açığı yox. Mən deyirəm axı, dəyişkənəm məkan baxımından. Bir yerdə çox otura bilmirəm. Adaptasiya vaxt aparmır. Misal, mən başqa yerə köçsəydim, ora adaptasiya. Mən tez adaptasiya oluram. Yəni, məsəl üçün, bura artıq adaptə oldum, mən getmirəm. Siz dağılışarsınız, kameralar söndürüb gedərsiniz. Bundan sonra biz belişi Cəmil taparız. Yəni, tez adaptə oluram. Ona görə də çətinlik törətmir, yox. Mənim özü də sahəm də freelancer sahəsidir deyə. Mən onlayn da işləyə bilirəm. Mən hətta seriallarım biri var, onu mən onlayn senarisini yazmışam. Bakıda kanalların birində serial gedirdi. Onun senaristlərindən biri mən idim. Şükür Allah, reytingdə də ikinci yerdə idi. Səhv eləmirəmsə. Oradan bura Skype-la, Nicat Dadaşıb-la senari yazırdıq. Yəni, mən ona görə bir çətinlik törətmir. Mən orada da işləyə bilirəm, burada da işləyə bilirəm. Əsas o da mənə xoş olsun getdiyim yer. Bütün dünyada musiqi sürətlə inkişaf eləyir. Cəmil Azərbaycan musiqisinin hansı yöndə inkişaf eləməyini istəyərdi? Hansı yöndə yönləri sadalayardı zəhmətin? Yəni də həm janr olaraq, həm... Mən Azərbaycanda... Dünəni bugündən güclüdür, səncə? Dünəni bugündən güclüdür, bəli. Güclüdür, çünki əvvəl daha stabil idi, daha lazımi qədər qəddar idi seçim. İndi kim istəyir çıxır, oxuyur. Mən onları da qınamıram. Yəni, görür, pul qazanır belə, gedir, oxuyur. Yəni, əslində, belə bir növrəsi olan musiqi inkişaf eləməliydi, yuxarı getməliydi. Nə baş verdi? Ona görə deyirəm də, o seçimi xaos yarandı. Səliqə olmayan yerdə həmişə belə bir şey inkişaf dayanır. Bu kino sahəsində də belədir, musiqi sahəsində də belədir. Yəni, əvvəl bir dənə televiziyamız var idi və ora düşmək çox çətin idi. Ara müğənləri götürmürdülər efirə. Amma indi, maşallah, kanallarımız da çoxdur və heç biri də səliqəni fikirləşmir.
Yani heç biri demeyeyim. Bu kanaldan başka hamını bırakmak olmaz Efrə. Yani çünkü küt özünü özü öz arkasıca kütlə aparan insan yani herkes olabilmez. Yani bunun öz düşüncesi yerinde olmalıdır. Yani yoksa kütləni aparacak dereden de ata biləcək yukarı aşağı yukarı dereden yukarı. Pes, ne düşünürsen senzur olmalıdır hansı bir. 100% senzura mütləq olmalıdır. Niye dinleyicinin seçim şansı olmalıdır? Pis. Dinleyicinin seçim şansı televiziyada olmamalıdır. Dinleyicinin seçim şansı diskdə olurdu əvvəl, məsəl üçün indi fleşkadadır. Kim nə kim istəyir YouTube-dan dinləyir də, yəni sırf televiziyadan söhbət gedirsə, hər adam buraxılmamalıdır məncə. Amma internet çox azaddır. Onu da biraz ipin yığmaq lazımdır. Yəni yox, ya da lazım deyil. Niyə də fikrim bilmirdi. Məncə insanlar yani şeyden asılıdır. İnsanların zövqünü formalaştırmak lazımdır. Biz keçən dəfə Oranla danışanda Oran dedi ki aslında bu incə sənətdir ve burada senzura olmamalıdır. Yani tamaşaçı özü seçim eləməlidir. İnternette hə. İnternette hə. Ama sənəcə internete əli çatan artık necə deyim? Belə baxanda fərq eləmir, yəni nə TV, nə internet, kütlə seçmir bu keyfiyyətli musiqini. Kütlə seçməyi üçün birinci kütlənin zövqü normal formalaşmalıdır. Məsəl üçün, Meksikanlara get Lüboy mahnını ver, seçim eləsinlər. Onlar heç bilməyəcək nə seçəcəklər. Yəni ki, zövq formalaşmayıb. Zövqü birinci formalaşdırır, sonra yəni necə formalaşdırır? Yəni musiqidən başı çıxsın ən azından. Musiqidən başı çıxmayan insan heç vaxt seçim eləyə bilməz. Deyər ki, bu nəsə biraz daha mənə ya. Hind filmlərinə baxıb neçə il bizim millət. Və hind musiqisinə bənzər bütün mahnıları özünə doğma bilir. Elə bilir ki, bu bizdə həmişə olub. Əslində bu hind ladından, hind musiqisindən pöhrələnmiş, yəni bəhrələnmiş bir musiqidir də. Məsəl üçün, sevsən əgər, məsələn, belə mahnılar həmişə hind mahnılarından bəhrələnir də. Boğazlarıdır, hamısıdır. Yəni, birinci formalaşdırmaq lazımdır insanların zövqünü, sonra da azadlıq verdi. Çünki o azadlıq verdiyin insanların içində də körpələr var, of, böyüyə-böyüyə onun zövqü formalaşır. Ona bütün günü qulaq astır ara musiqisini, sonra o böyüyəndə nəyi dinləyəcək? O seçim, ver ona seçim. Belə baxanda türklər bu baxımdan bizə çox bağlılıq eləyir. Deyirlər ki, siz çox belə musiqili xalqsız da. O fundamentimizdən irəli. Fundamentimizdəndir. Azərbaycan musiqisi keçmişdən bu yana kimi nələri itirib, hansı xüsusiyyətlərini geridə qoyub? Musiqi savadı. Musiqi savadı. Bu qayıtsa səncə 100% musiqi savadı olan insan həmişə inkişaf etdirəcək və özü də edəcək. İnşaf olacaq. Problem məktəblərdədir. Problem necə deyim? Problem nədə ola bilər? İnsanların özləri də biraz yəqin tənbəlləşiblər. Axtarmaq istəmirlər. Hə, yəni görürlər ki YouTube-a mahnı buraxıb tanınmaq olarsa mən niyə gedim təhsil alım? Bu da rol oynayır. Asan yola qaçılır. Sən deyim ki, hər adam da YouTube-da tanına bilmir də. Yəni bu əslində hər adam tanına bilir. Hər adam tanına bilir. Çünki elə bir insanlar var ki, adını çəkməyim. Onlar çox məşhurdur və çox təəssüf ki, onlar məşhurdur. Onları məşhur eləyən də kütlədir də. Kütlədir. Milyonlar kimdir bəs? O da savadsızlıqdan irəli gəlir. Xaos, savadsızlıq. Səliqəsizlik. Səliqəsizlik. Cəmilin gələcəyə nə planları var? Yəni, yaradıcılıq. Show Business Akademiyası. qaydırır. Gələcəkdə inşallah film istəyirəm. Neçə illərdir artıq film çəkmək istəyirəm. Dəstək üçün zəng var. 15-0. Dəstək olsa film çəkəcəm inşallah. Bəs nə vaxtsa albom çıxaracağam.
Hayır, bildim cümlemi tamamladın, sorry. Yok, yadıma düştü sadece olarak. Album, musiqi albumu inşallah çıxartmaq istəyirəm. Album belə bir şeydir ki, düzdür, indi gündəmdə deyil, amma portfolio üçün, keçmiş üçün, arxiv üçün çox yaxşı bir şeydir. Bəs nə vaxtsa Azərbaycandan tamamilə köçməyi düşünmürsən ki? Yox. Yox. Nə ilə bağlıdır? Burasız qala bilmirsən, yoxsa? Burasız qala bilmirəm, bəli. Yəni, mən ailəmə, dostlarıma bağlı adamam. Ona görə də hər şeyi kökündən kəsib gedə bilmirəm. Cəmil, çox sağ ol dəvətimizi qəbul edib. Mən təşəkkür edirəm. Çox sağ olun ki, dəvət etdiniz. Uğurlu olsun layihəniz. Mən biraz yavaş danışıram, fikir verməyim. Verilişin axırına yaxına atıb səslandı. Yox, inşallah gözəl qonaqlar arzu edirəm sizə. Çox sağ ol. Ümid var, amma Musiqi Akademiyası ideyasını həyata keçirilərsən. Hə, Şovbiz Akademiyasında tezliklər gözləyim. Hamımızın Cəmil kimi tanıdığı Cəmil Məmməlli bugün söhbət varın qonağı idi. Yer altıdaydı. Gecəviz xeyrə qalsın, millət.